Hindistanda ildırım vurması nəticəsində 38 nəfər ölüb, 20 nəfər isə yaralanıb. Yeniyavaz.com haber 3'e istinadla xəbər verir ki, bu barədə Hindistan hökuməti məlumat yayıb. Bildirilib ki, ölkənin Rajasthan əyalətində 11 nəfər, Uttar Pradesh əyalətində isə 18 nəfər ildırım vurması nəticəsində dünyasını dəyişib. Saristavada isə 9 nəfər ölüb, 20 nəfər yaralanıb. Verilən məlumata görə Hindistanda hər il 2000 nəfər ildırım vurması nəticəsində dünyasını dəyişir.